saat təxminən indi neçədir? 4 deməli 5-in yarısıdır təxminən desək. Hardasa saat yarım sonra ədil müəyyən bir məbləği ödəməsə, deyilmi? İndi soruşacağıq nədir? Amma gəl belə eləmə, efirdədir. 6-ya kimi necə getsin, çatdırsın adam? O bugünkü gün qardaşın toyuna hazırlaşıb, bu vəziyyətdə gedir. Onun xəstə uşağı... Qardaşın toyudur bugün? Bəli, onun xəstə uşağı... Bəli. Bugün ayın ikisidir, qardaşın toyudur. Bugün ayın ikisidir, qardaşının toyudur. Adam deyir, yox, nə olub? Xanım, mən yalan danışa bilərəm, bütün razində yalan danışa bilməz. Bu bir, ikincisi də ki, bugün saat 6-ya qədər uğurladığı 250 manatı da xaric edirəm, çatdırsın. Nuranə, efirdədir adam, necə gedəcək? Gəl bunu sabaha qədər edək. Xeyr, sabah yox, bugün saat 6-ya qədər. Nə deyirsən, indi buraxın bir getsin. Şəhərifova da səslənirəm. Bugün saat 6-ya qədər xaric edirəm. Məndən uğurladığı 450 manatın 250 manatı qalıbdır. Saat 6-ya qədər çatdırsın. Amma 6-ya qədər çatdıra bilməz. Adam efirdədir. Sübutla, bütün hamısı sübut olunubdur. Əvvəlki yoldaşınızdan 3 uşağınız var. Mənim sualım sizədir. Siz ondan da nəyisə tələb etmişsinizmi? Xeyr, ondan öz istəmədiyim üçün ayrılmışam, tələbdə eləməmişəm. Amma sona qədər də ayrılmırsa, adam səndən canını qutarmaq istəyir. Adam da ayrılmaq istəyirsiniz. Valla, mən ayrılıram, bu insan gəlir, başlayıb elə diyor, ayrılma. Gəldi evə bizim, gəldi bizim evə, apamamama dedi ki, deyirsən meyzi verin. Buyurun, Çingiz müəllim, inanmadığınız qətnamə məhkəmə qərarında çıxıbdır. Həlal deyirsən, sən qeyniyirsən nə yerində? O necə çağızatmaqdır? Resulikanın əlində rastlısının sadədə inanılmayan qətnaməni dövlət qərarını əvvə göstərir. Səndən boşanırdı. Bilən zəhmət olmasa dur burada. Buyur, eşidirəm. Allaha inanırsan. Əlbəttə inanıram. Bir cədəkə, biraz qazından al. Qazından al deyəndə mən haqqımı tələb edirəm. Bircə dəqiqə. Biraz qazından al. Allaha inanırsan. Əlbəttə ki. Nuranə, yadında saxla. İndi bu saat sən Allahlıq iddiasındasan. Bu həyat bircə dəqiqə qulaq asmağı bacar. Estağfurullah. Mən o döyüləm. Mən o döyüləm. Ola bilər. Ola bilər, yox, bu dəqiq belədir. Biraz... Nuranə, biraz qazından al, Allahlıq iddiasında olma. Bu dünya, bu merangdır. Bu merang bilirsən nədir? Əlbəttə ki, bilirəm. Nuranə, bircə dəqiqə. Ay, bəla. Bəla deyirəm. Bəlasan. Valla, daimin canı üçün bəlasan. O yetimin boğazına ilişibsən. Bircə dəqiqə. Eləmə bu şeyi, yəni... Səhərsi günü həyat könüb sənin başqa o tərəfi sənə dəyəcək, valla dəyəcək. Əgər mən haqsızamsa, sizin iradlarınızdan razıyam, problem deyil. Necə? Məqsədim nədir? Televiziyaya çıxmaq nədir? Yox, zorakılığa, boşanmağa, boşanmaq bir də zorakılığa, şiddətə zorakılığa. Azərbaycan qadını bilən bir şey var, başa düşürsün.